Elmanistan İstinta Komitəsinin ötən ilin 22 dekabr tarixli məlumatına görə fərarli edən 1358 nəfərə cinayət açılıb. Sonra məlumat qapalı saxlanılıb, lakin qeyri-rəsmi mənbələr ittiham olunanların 10 min nəfərə yaxın olduğunu bildirir. Bunu Milli Məclisin plenar iclasındakı çıxışında parlamentin insan hüquqları komitəsinin sədri Zahid Oruz bildirdi. Qarabağda yaşayan və xalqımıza qarşı təcavüzkarlığı etməyən, əlinə silah götürməyən və atəş əmrini yerinə yetirməyən Döyüş meydanını tərk edən ermənlərin cəzalandırılmasına dövlətimiz hüquqi siyasi qiymət verməli. Döyüşməkdən imtina etdikləri üçün xəyanətdə suçlandırılan, suslandırılan şəxslərin həbsini pisliyə bilər. Əslində süngü gücünə Səngərə gətirilən minlərlə adamın döyüşməməsi torpaqların kimə məxsusluğunu göstərən faktdır. Eyni zamanda sual olunur. Vuruşmaqdan imtina edən erməni hərbi şlərinin əsas arqumenti nə olub? Cavab erməni əskərləri tərəfindən verilib. Onlar deyirlər ki, göydən Od yağırdı və yoldaşlarımız külə çevrilirdi. Bu Azərbaycan ordusunun gücünün ətrafıdır bir tərəfdən. Digər yandan faktiki olaraq Qarabağda döyüşlərə cəlb olunan 40 minə qədər hərbiçinin 5-6 mini məhv olubsa, 10 mindən çox yaralı varsa, yerdə qalanların da az qala 30 faizi fərarlıqda ittiham olunursa, deməli Ermənistan siyasi hakimiyyəti öz vətəndaşları ilə müharibə vəziyyətindədir. Nəinki savaş, eləcə də sülh dövründə Ermənistanda fərarlılıq geniş yayılmışdı. Qarabağda demoqrafik ölüm yaşandığını, Azərbaycanlarla birgə olduqları vaxt sayılarının artdığını, işğal əllərində isə azaldığını və qızların doğulanlardan çoxluğunun müharibə ilə bağlılığını prezident Armen Sarkisyan RБК-dəyə müsahibəsində etiraf eləmişdi. Minlərlə şəxsə cinayət işinin açılması Ermənistan məhkəməsi tərəfindən onun sübutudur ki, yüzlərlə əvvəlki Andraniklərin, Nijdələrin varisi sayılan ordunun fərariləri qəhrəmanlardan çoxdur. Ona görə də bizim həbsxana erməni hərbçiləri üçün təhlükəsiz yerdir. Ermənistanın hərbi generalı Levon Stepanian deyir ki, hamını həbsə ata bilməzlər. Halbuki onlarla siyasi şünun fərariliyi ilə yerdə, yəni ə, olan yerdə hərbiçiləri günahlandırmaq doğru deyil. Baxın, Sarkisyan qarşıdakı parlament seçkilərinə qatılmayacaq. Bu hərbi məğlubiyyətin birbaşa nəticəsidir. Ən böyük fərarlər də odur, Sarkisyanla Kaçaryan'ın özüdür.